Mənə istifa çağırışı etmək absurdur. Mən o işgəncələrin qarşısını alan adamam. Mən olmasam, Allah bilir, nələr olacaqdı. Bunu günün səsi.info-ya açıqlamasında hərbi prokuror Xanlar Vəliyev Tərtər cinayəti qurbanlarının yaxınlarının hərbi prokurorluq qarşısındakı aksiyası və onun istifa tələbinə münasibətində söyləyib. Xanlar Vəliyevin sözlərinə görə, hərbi prokurorluq qarşısına toplaşan şəxslərin bir çoxu məlum işgəncədən zərər çəkənlərin yaxınları olmayıb. Biz o adamları qəbul etdik. Məlum oldu ki, onların arasında dövlətə xəyanət ittihamı ilə cəza çəkən şəxslərin yaxınları, həmçinin qazi adı ala bilməyənlər hansısa nazirlikdən şikayətçi olanlar var. Bir neçə nəfər də var ki, onların şikayətləri araşdırılır. Bu barədə baş prokurorluqdan soruşa bilərsiz, çünki istintaq qrupu baş prokurorluqda yaradılıb. Tərtər -tər işgəncələrində adları çəkilən şəxslərin məsuliyyətdən kənarda qalması iddialarına necə yanaşırsınız? sualına Xanlarbəliyev belə cavab verib. Hərbi prokurorluq qanunla üzərinə düşən nə vəzifə varsa, onu da edib. Bu iş bağlanmamışdı, açıq qalmışdı. Onun da səbəbləri vardı. Sonradan bilirsiz ki, müharibə başlandı. İndi bu gün bu iş davam edir. Gələcəkdə nə olacaqsa, onu baş prokurorluqdan soruşa bilərsiniz.